Deməli Said ibn Muaz da yaralı bir halda Peyğəmbər sallallahu əleyhi və səlləm yanına gələndə, onu gətirəndə hökm vermək üçün Allah rəsul orada bir iş, söz işlədir. Deyir ki, "Seyyidinizi qarşılayın, onun, onun ayağını seyyidinizi qarşılayın, ayağa qalxın ona görə." Və biz də bilirik ki, yəni kimsə gələndə və ya kiminsə qarşısında, yəni oturarsa ayaqsa durmaq məsələsində nəhy var, lakin bu nə adət yoxdur. Burada İmam Nevevi və əksər cəmiə dinlər ki, yəni bir hörmətli bir insanı Fəzəllətli insanın qarşılamaq üçün ayağa qalxmaq olar. Nə yihansıdır? Bu oturduğu müddət sən ayaq üstə qalırsan, uzun bir müddət. Qadağan budur. Lakin bir hörmətli insanı, fəzəllətli insanın qarşılamaq üçün ayağa qalxa bilərsən. Əgər evə qonaq gəlir, oturursan ki, yox, durmaq olmaz. Sən qarşılamalısan. Lakin otağa girib hörmətli bir insandır, sevdiyin bir insandır, yox, oturum salam verim, bu doğru deyil. Müstəhab olan odur ki, bəyənən əməl odur ki, sən onu qarşılayarsan. Bəli, qalxıb Onu salamlaya bilərsən. Niyəçə hörmətli insan olduğuna görə, möhtərəm bir adam olduğuna görə, ədəb baxımından qonağı qarşılamaq və yaxud bir hörmətli insan qarşılamaq üçün ona görə ayaqsa qalxa bilərsən. Çünki Allah Rəsuluda elə də dedi ki, "Qalxın səyidinizi qarşılayın." Çünki Said ibn Muaz Awska bilərsən, səyidi idi Ənsarların səyidlərinə idi.